təbiətdən danışmışkən, qarı göstərib qarsızlıqdan əziyyət çəkmişkən, deyirlər ki, Azərbaycan sürətlə səhralaşır. Belə bir təhlükə ərəfəsindəyik. 36 rayonda belə bir təhlükə var. Biz də məsələyə bir nəzər yetirməyə çalışdıq ki, hansı rayonlarda səhralaşma problemi var, səbəbi nədir və səhralaşmanın qarşısını almaq üçün nə etmək lazımdır? Əsas səbəb 80%-dən çoxu səhralaşmanın antropogen amildir, yəni insandır. Azərbaycanda əhalinin 6 milyondan bir qədər çoxu səhralaşmaya məruz qalan, səhralaşma riski olan ərazilərdə yaşayır. Biz 36 inzibati rayon daxil edədik ki, bu inzibati rayonlarda səhralaşma riski vardı. Son illər dünyada sürətlənən səhralaşma prosesi ölkəmizdən də yan keçməyib. İqlim dəyişikliyi bu prosesə səbəb olsa da, insanların təbiətə müdaxiləsi onu daha da sürətləndirir. Əgər biz meşələrimizi qırmasaydıq, onlara qarşı diqqətli olsaydıq, bəlkə də ərazimizdə bu qədər quraqlıq yaranmazdı. Digər, əlbəttə ki, təbii amillər də var. Təbii amillərdən də birinci növbədə iqlim dəyişmələri. Əgər bir günləri mən yol çəkirəm, həmin yolun altında qalan torpaq artıq səhralaşmış torpaqdır. Sən oradan heç bir məhsul götürə bilməyəcəksən. Mümkün də deyil. Ölkəmizdə Şamaxı, Qobustan, Acınohur və Ceyran çöl səhralaşma təhlükəsi olan ərazilərdir. Ekspertlər düşünür ki, təhlükənin aradan qalxması üçün Azərbaycanda meşə ərazisi 30%-ə çatdırılmalıdır. Hazırda isə respublika ərazisinin cəmi 11%-i meşə ilə örtülüb. Digər tərəfdən bizim su resurslarının qənaətlə istifadə olunmasını, idarə olunmasını biz menecmentini yaxşılaşdırmalıyıq. Ona görə ki, bu quraqlıq getdiksən, yağıntının miqdarı azaldıqsan, buxarlanma səthindən çoxaldıqsan, su resurslarının miqdarı da azalacaqdır. Dünyada 900 milyona qədər adam səhralaşmanın təsirini hiss edir. 10 milyon adam isə üzvi həyatın məhv olduğu və yaşamağa resurs qalmadığı üçün öz yaşayış yerini tərk edir.